Ermənistan silahlı qüvvələrinin Gəncəyə endirdiyi raket zərbəsinin əks sədası beynəlxalq mediada yayılmaqdadır. BBC telekanalının müxbiri Orla Gerin faktla bağlı reportajında dağıntıların açıq-aşkar hücum olduğunu və zərbənin hərbi məntəqəyə endirilmədiyini deyib. Burada yalın əllə, itlərlə və ağır texnikalarla axtarış davam edir. Siz dağıntıların genişliyini öz gözlərinizlə görə bilərsiniz. Çox geniş ərazidir. Aydındır ki, buradakı binalar yaşayış binalarıdır. Hücum yerli vaxtla gecə saat 2-də baş verən zaman insanlar öz yataqlarında yatırdılar. Dağıntıların arasında yorğanlar və döşəklər görə bilərik. Yerli partlayıcı mütəxəssisi bildirib ki, onların istifadə etdikləri silahlar uzaq mənzilli raketdir. Onun fikrinə görə raket Qarabağdan yox, Ermənistan ərazisindən atılıb. Bu hücum hərbi məntəqələrə edilməyib. Cəbhənin digər tərəfindən isə digər iddialar gəlir. Burada atəşkəs yox, müharibə mənzərəsi görünür, deyə Gerin bildirib. Qeyd edək ki, Gəncəyə endirilən raket zərbəsi nəticəsində 9 mülki şəxs ölüb, 35 nəfər yaralanıb.